Hello, English teacher. Ne cəsnəyirs? Hello, hello, Aydın. How are you? I am good, şükür Allah, həmişəki kimi. I am drinking chai. If you want, gəl qonaq ol. Mən biraz depressiyadayım. Olarsa gəlin, biraz söhbət edək. Of course can, of course can. Ona verdi, əlbəttə ki, come. Come, come, I am home-dayım. Oldu. Sam teach. Bəs mən soruşuram ki, nəyiniz deyirsiniz ki, çay içirəm? Aydın, başa düşmək. Mənim mağazım biraz öyrəşib lay danışmağa, ona görə də yəni soyum. Bəs siz yalan danışırsınız, amma həm də tort yiyirsiniz axı. What you want, Aydın, axşam-axşam? Deyəsən, siz də depressiyadasınız. Don't say it, don't say. I am özdə elə depressiyada ki, elə dip depressiyada ki. Impossible ki, mən oradan çıxım. Teacher, olay mən də biraz tortdayım. Biraz da çay içim. Çünki mən siz danışacaqsınız, mən sizdən fikir verimsin. Amma siz mən o fikrim tortda qalacaq, siz diqqətlə qulaqsa bilməyəcəm. Of course can, of course can, take. Bir balaca kusok take, da uje. Gecə depresiyamda qalsın da biraz. Hə, vəsə. Hə, demək depresiyamdasınız?